Adı Qızlar Bulağı, özü. Düzü bu xəbəri necə təqdim edəcəyimizi bilmirik. Bilmirik, diqqətlə baxın deyək, yoxsa baxmayın, yalnız qulaq asın deyək. Prasinada dərs pis-pisa Çünki təqdim edəcəyimiz görüntülər həqiqətən də utanc verici və iyrəncdir. Amma biganə yanaşmaq da olmur. Təqdim edək və ümid edək ki, tezliklə bu iyrəncliyə və əxlaqsızlığa son qoyulacaq. Bizə yaxın olan dostlar Bakı-Quba yolunun Sumqayıt ərazisindən keçən hissədə Hacı Zeynalabdin Tağyev qəsəbəsi yaxınlığında restoran adı ilə fəaliyyət göstərən əxlaqsızlıq yuvası insan alveri məkanı haqqında məlumat verdilər. Məkan adsız olsa da Qızlar Bulağı kimi tanınır. Patrul az əməkdaşlarımız da bu qız və bulaq sözünə təhqir sayılan dırnaqarası qızlar bulağına yollandı. Gizli çəkilişlə obyektdə müştəri kimi daxil olan əməkdaşlarımız elə abhavadan verilən məlumatın doğru olduğuna şübhə etməyiblər. Energetik içki sifarişindən sonra dırnaqarası qızlardan biri əməkdaşlarımıza yaxınlaşıb və bu qədim peşə sahibi öz xidmətini təklif edib. Müştəri kimi danışan əməkdaşımıza burada uyğun otaqlar da olduğunu bildirib və otaqla birgə qiymətini deyib. Hara gedirdin? Burada yer var, otaqlar var, şəraitlidir. Əslində elə əməkdaşımıza bu lazım idi. Bundan sonra restoran hissədən çıxıb otaqlar olan hissəyə yollanıblar. Bura isə həqiqi mənada iyrənclik antisanitariya mənbəyidir. Kəş açıq-aşkar şəkildə çəkiliş edib buranın bütün eybəcəliklərini sizə göstərə biləydik. Qışır şərait edənlər bura. Nə super olar. Amma elə bu çəkilişlərdən də vəziyyəti müəyyən edə bilərsiniz. Ardıcıl iki otaqda çəkiliş edən əməkdaşlarımız xidmətdən imtina edib, halbuki ödəniş etməkdə əsas məqsədlərdən biri qədim peşə sahibi olan şəxsdən obyekt barədə, iş rejimləri barədə daha geniş məlumat almaq idi. Yox, maşındadır. Çıxanda verərəm. İndi təsəvvür edin ki, əməkdaşımızın söhbət eləmək üçün belə iyrənib daxil olmadığı bu otaqlarda insanlar cinsi münasibətdə olurlar. Yəni bu obyektin vurduğu, yaydığı əxlaqsızlıq, cavan qız və oğlanlara vurduğu mənəvi zərbə bir yana, burada insanlar həqiqətən fiziki mənada xəstəlik tapar. Burada münasibətdə olan böyük ehtimalla xəstəlik daşıyıcısıdırlar. Hər kəsə məlumdur ki, bu xəstəlik birbaşa doğulacaq körpələrin belə ana bətnində tələf olmasına, bu xəstəliklə şikəst doğulmasına qədər gedib çıxa bilir. Pul ödənib ödəyə qaytarılır. O prosinlə dəyiş, prosinlə cəmaat sizin prosinlə dəyişdirər. Cinsi yolda ötürülən xəstəliklərin bəzilərinin tibbi çarəsi yoxdur. Olanlar isə külli miqdarda vəsait tələb edir. Bu iyrənc mənzərəni tərk edən əməkdaşlarımız Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə zəng edib məlumat veriblər və bura təcili əməkdaş göndərilməsini, onları burada gözlədiklərini bildiriblər. 102 qaynar xətti zəngimizi adiyyatı üzrə Sumqayıt şəhəri 2-ci polis bölməsinə yönləndirdi. Biz isə obyektin çölündə gizli çəkilişimizə davam edirdik. Tam əmin idik ki, obyektdə etdiyimiz çəkilişdən heç kimin xəbəri yox idi. Yalnız 102 qaynar xəttinə zəng zamanı bu barədə məlumat vermişdik. Zəngdən sonra müşahidə etdik ki, bütün müştərilər kütləvi şəkildə obyekti tərk edir. Dırnaqarası qızlar arxa yolla qaçırlar. Bir saata yaxın baş verən bu prosesdə obyekt tam boşalandan sonra adiyyatı üzrə polis əməkdaşları gəlib çatdılar. Bu zaman isə obyektdə heç kim yox idi. Əməkdaşların dili ilə desək, fakt öz əksini tapmadı. Biz isə görəsən çəkiliş etdiyimizlə bağlı məlumatı kim verdi? Necə oldu ki, polis gələnə qədər obyekt boşaldı? Sualları barəsində düşünə-düşünə oranı tərk etdik. Patrulaz olaraq elə sabahı gün əldə etdiyimiz məlumata görə bir gün əvvəl çəkiliş etdiyimiz obyekt yenə də var gücü ilə fəaliyyətini davam etdirir. Buradan üzümüzü tuturuq səlahiyyətli şəxslərə. Bu yalnız qanun pozuntusu deyil. Bu sizin, bizim, hamımızın nümayəndəsi olduğu xalqın adına rəzalətdir, məhv edilməsidir. Həm mənəvi mənada, həm də fiziki mənada. Müəyyən yerlərdə hansısa qanun pozuntularına göz yummağı, güzəştə getməyi bəlkə də başa düşmək olar. Amma belə mövzuda qanunun ən sərt üzü görsənməlidir. Kənan Dalğa, Elcan Teymurlu, Gülnar Ələmdar qızı, Patrul, Az.